Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bəli, biz bugün yenə sizlərin görüşünə gəlmişik. Bir-birindən gözəl, bir-birindən aktual mövzularla. Aygül Məlikova, kadr hazırlığı şöbəsinin rəhbəri. Azərbaycan Dövlət Pedagoji Universiteti Psixologiya Fakültəsinin məzunudur. Təhsilini başa vurduqdan sonra ixtisası üzrə müxtəlif vəzifələrdə psixoloq, baş psixoloq, direktor olaraq çalışmışdır. Türkiyə, Rusiya, Kipr, İsraildə keçirilmiş müxtəlif kurslara qatılmışdır. Bir sıra beynəlxalq layihələrin və təlimlərin iştirakçısı kimi sertifikatlarla tərtib edilmişdir. Ümumrusiya Psixoterapevtlər Liqasının həqiqi üzvüdür. Hazırda Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində kadr hazırlığı şöbəsinin rəhbəri vəzifəsini icra edir. İlk öncə mən sizə qonaqlarımı təqdim edim. Qonaqlarım Logos Psixologiya və Nitq İnkişaf Mərkəzinin psixoloqu, psixologiya üzrə fəlsəfə doktoru, dosent İlham Mirzəyev. Xoş gəlmişsiniz İlham müəllim. Sağ olun, təşəkkür edirəm. İlham Mirzəyev, psixoloq, psixologiya üzrə fəlsəfə doktoru. 1995-ci ildə Azərbaycan Dövlət İncisənət və Mədəniyyət Universitetini bitirmişdir. 1996-99-cu illərdə Azərbaycan Dövlət Teleradio şirkətində, 2000-2014-cü illərdə Space müstəqil teleradio şirkətində çalışmışdır. Azərbaycan Milli Elmlər Akademiyasında Fəlsəfə, Sosiologiya və Hüquq İnstitutunun aparıcı elmişçisi, dosent, elmi şuranın üzvü, mətbuat katibi vəzifələrində işləmişdir. 2006-cı ildə Posttravmatik streslərin sosial psixologiyasının təhlili mövzusunda dissertasiya müdafiə edərək psixologiya üzrə fəlsəfə doktoru elmi dərəcəsini almışdır. Ailənin praktik psixologiyası, cəmiyyət, şəxsiyyət idarə etmə, 20-ci əsrin sosial psixologiyası, liderlik zirvəsi, siyasətin sosial psixologiyası, stressin sosial psixologiyası monoqrafiyalarının, 3 dərs vəsaitinin, 70-ədək elmi məqalənin müəllifidir. Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətinin fəxri fərmanı ilə təltif olunmuşdur. Qarabağ müharibəsi iştirakçılarının rehabilitasiya və adaptasiyasının sosial psixologiyasının təhlili mövzusunda doktorluq dissertasiyası üzərində işləyir. Hal-hazırda Logos Psixoloji Nitq İnkişafı Mərkəzində psixoloq vəzifəsində çalışır. Növbəti qonağım isə Türkiyədən dəvət almış German Hospitalın uzman cərrah oftalmoloqu Mustafa Kılıç. Xoş gəlmişsiniz Mustafa bəy. Təşəkkür edirəm, sağ olun, çox sağ olun. Mustafa Kılıç, oftalmoloq. 2001-2007-ci illərdə İstanbul Universitetinin tibb fakültəsində təhsil almışdır. 2007-2011-ci illərdə Ankara Nümunə Eğitim və Araşdırma Xəstəxanasının göz xəstəlikləri klinikasında uzmanlıq dərəcəsi almışdır. 2015-ci ilin sentyabr ayından German Hospital'da fəaliyyətə başlamışdır. Türk Oftalmoloji Dərnəyinin üzvü olaraq, dərnəyin 41-dən 48-ədək ulusal kongreslərinə qatılmış və sertifikatlar qazanmışdır. 2013-cü ildə Türkiyə Oftalmoloji Dərnəyinin oftalmoloji kursunda göz infeksiyaları sahəsində təhsil və sertifikat almışdır. 1-30 oktyabr 2014-cü ildə Ankara Nümunə Xəstəxanasında vitro-retinal cərrahi kursuna yerlənmişdir. Hal-hazırda German Hospital'da göz xəstəlikləri uzmanı, yəni mütəxəssis olaraq çalışır. Bizim bugünkü mövzumuz, dəyərli izləyicilərimiz, uşaqlarda və böyüklərdə görmə pozuntuları ilə bağlıdır. Hər biriniz sual verə bilərsiniz ki, görmə pozuntuları deyərkən biz nəyi nəzərdə tuturuq və təbii ki, məhz sizin üçün qaranlıq qalan bu suallara cavab tapmaq məqsədi ilə biz Mustafa bəyi dəvət etmişik studiyamıza. Mustafa bəy, ilk öncə mən sizdən eşitmək istəyərdim. Görmə pozuntuları nədir və yaxud da istər uşaqlarda, istər böyüklərdə nüansları nələrdir? Şimdi şöyle, tabii ki uşaklar ve yetişkinlerde bu değişir. Evet. Hamsında farklı farklı. Uşaklarda görme pozuntusu dediğimiz şey öncelikle şu, bir gözün 20%'den, bir diğer gözden 20% daha az görmesi veya her iki gözün zayıf görmesine biz görmede pozuntu diyoruz. Bizim için önemli olan pozuntunun gözde tembelliğe sebep olabilmesi. Asıl önemli olan bu. Amniyopya diyoruz. Amniyopya, gözde tembellik. Ha, bu niçin önemli bizim için? Çocuklarda, özellikle uşaklardan bahsetmek istiyorum. Çünkü yetişkinlerin, büyüklerinki uşaklıktan başlar. Evet, tabii. Bazı durumlarda sonradan oluşabilir ama genellikle 80% uşaklıktan giderek başlar. O yüzden uşaklıklarda gözün inkişafı 9 yaşına kadardır ortalama.
9 yaşından önce biz eğer amniyopyayı veya görme bozukluğunu düzgün düzeltemezsek ondan sonra çocuğun görmesi kaç faizse o kalır. Daha sonra ameliyat da etsek, eğnek de versek vesaire çocuğun görmesini kaldıramayız. Bu niye bir problem? Hem valideynler hem uşak için niye problem? Yani bu çocuk zayıf gördüğü zaman ne pilot olabilir, ne asker olabilir, ne cerrah olup ameliyat yapabilir. Çünkü amniyop gözlerde derinlik hissi de bozulur. Üç boyutlu görme. Yani veya hani üst düzeyde bir görme gerektiren mesleki şeylere yapamayabilir. Bu çok önemli. İkincisi, tembellik amniyopya dedik. Bir şeye neden olur? Çep gözlüğü. Görmeyen gözü beyin ihmal eder. Çep gözlüğü valideynler ilk başlarda müşahidə edə bilirlər mi? Çünki bəzən olur ki, aparırlar həkimə, həkim deyir sizin uşağınız bir ildə çep gözlüğüdən əziyyət çəkir, amma valideynler bunu anlaya bilmirlər. Valideynler onu zaten elə valideyn var ki, ona göre həkim baxsın. Həkim diqqətlə baxanda o çəp gözlüyü o saat anlayır. Amma məni kimi, sizi kimi, məsəl üçün, təbii ki bizim başımız çıxır, amma elə valideynlər var ki, o çəp gözlüyü hələ anlamırlar. Çünki çəp gözlüyün ilk əvvəlində adi göz kimi bilinir. Və onu yalnız baxış və yalnız, bax belə bir hocamız baxmalıdır ki, o çəp gözlüyü onda o saat biləcək. Və bilən kimi də onun tədavisini edəcək və artıq onun qarşısını alacaq. Yoxsa onu müalicəsi davam etməsə, o çəp gözlüyü getdikcə başlayır göz yığılmağa. Bir gözü yığılmağa, onda artıq valideyn bilir ki, mənim uşağım çəp gözlüdür. Elədir mi doktor? Düz. Və şuna çox önəm verməmiz lazım. Özür istəyirəm, sözünüzü də kestim. Buyurun, buyurun. Bir uşağı mutlaka və mutlaka 3 yaşından öncə bir kere müayinə etmək lazım. 3 yaşında yapamadık, məktəbə başlamadan mutlaka yoxlamaq lazım. Niyə? Çəpliyin ən sık səbəbi, nedeni gözdə zayıflık. Uşağın bir gözdə zayıflık var. Ama uşak hemşire iki gözle bakıyor, anlamaz valideyn. Ne zaman mektebe gelir kontrol ederler, bir gözü bağlarlar, uşak görmüyor. Aha. Bu zaman ortaya çıkar. O yüzden biz mutlaka diyoruz ki, mektebe başlamadan mutlaka uzman bir hekim elinden geçmeli ve kontrol edilmeli. En sık sebebi, dedim çepliğin sebeplerinden biri, zayıflık dedim. Ve amniyopya, tembellik. Evet. Buna neden olması, bu dedim. O yüzden 9 yaşından önce biz bunu düzeltirsek, çepliği de güzel muayene edersek, yani çoğunda 10-11 yaşı gibi, 12-13 yaşı gibi düzeltiyoruz. Bir problem kalmıyor. Ha bunu nasıl düzeltiyoruz diyeceksiniz, sorabilirsiniz. Bazısını muayeneyle, bazısını ameliyatla düzeltiyoruz. O hastaya göre değişiyor. Geç kalmış hastalarda veya muayeneye cevap vermeyen hastalarda bir de çepliğin bazı tipleri var. Onları mutlaka ameliyatla düzeltiyoruz. Ama erken gelmişse, gözünde zayıflık varsa vesaire onların çoğunu eynekle düzeltiyoruz veya gözde bazı egzersiz bağlamalar veriyoruz. Göze işletmeler veriyoruz. Bununla düzeltiyoruz. German Hospital 2015-ci ilin avqust ayında yaradılmış cərrahi profilli tibb müəssisidir. Hospitalda geniş profilli ginekologiya və doğum, neonatologiya və pediatriya, ümumi cərrahiya, ortopediya, travmatologiya, oftalmologiya, gastroenterologiya və hepatologiya, traktologiya, urologiya, kardiologiya, terapiya, dermatologiya, nevrologiya, endokrinologiya, dermatologiya və kosmetologiya, laboratoriya şöbələri fəaliyyət göstərir. Thank you.
Ünvan: İsmail bəy Qurtkaşınlı 50. Əlaqə telefonları: 055 455 78 81, 055 455 78 82, 055 455 78 83, 012 538 66 60, 012 538 66 61, 012 538 66 62. Sağlamlığınızı Alman dəqiqliyinə etibar edin. Deməli, mənim oğlumun hal-hazırda 14 yaşı var, 15-i keçir. Maşallah. Bu, onlar da 9-10 yaşında. O dedi ki, mən belə dənizdə çimirdi. Birdən belə elədi ki, mən uzağı görə bilmirəm. Dedim, necə ola bilir görə bilmirsən? Deyir ki, gözümdə elə bir deyir, tor kimi var. Belə bir ki, 14 yaşından öncə bu barədə heç bir şey deməmişdi. Heç bir şey deməmişdi. Heç bir şey deməmişdi. Amma hərdən deyirdi ki, elə bir mənim gözüm zəif görür. Deyir, yalandan şey eləmə, dərs oxumağa bəhanə eləmə. Yəni, ondan sonra biz onu həkimə apardıq. Həkim dedi ki, bu mütləq əməliyyat olunmalıdır. Amma yetişkin devri olmadığı için eynək yazdı ona. Dedi ki, eynəkdən istifadə olunsun və yetkin çağında artıq biz onu əməliyyat edəcəyik. Bu doğrudur mu? Belə olmalıdır mı? Anlatayım, təbii ki. Şimdi şöyle, gözdə zayıflık varsa biz 18 yaşından önce dokunmuyoruz. Səbəbi şu, gözün inkişafı şöyle, gözün zayıflığı 17-18 yaşına kadar devam edebiliyor. Niye? Uşak büyüme çağında, ergenlik çağında. Kafa yapısı değişiyor, gözün forması değişiyor ve bu zayıflık bazen artabiliyor. O yüzden diyoruz ki, gözünüzün zayıflığı 18 yaşında ortalama 90-95% duracak. Sonra biz sizi yoklayacağız, kontrol edeceğiz. Eğer gözünüzün zayıflığı durmuşsa, bakacağız. Durmuşsa 18 yaşından sonra çocuğu biz Alzheimer lazer dediğimiz küçük 5 dakikalık bir işlemle o zayıflıktan kurtarıyoruz, eynekten kurtarıyoruz. Ama burada önemli olan şu, bizim için şu çok önemli. Çocuk eyneği taktığı zaman hem işe 100% görsün. Niye? Biz düzelttiğimiz zaman eynekle kaç faiz görüyorsa o kadar. Bəzən olur mu ki önemli, bu alınmasın, mesela 100% görmesi? Olabiliyor. Başka bir İşte onun sebebi de amniyopya, tembellik. Bəli, uşak tembellik. Zamanda muayene edilmemiş, gözün inkişafı öyle tamamlanmış. Çocuğa ne yaparsanız yapın 70%'dan fazla görmüyor. Hatta böyle bir şey de var ki, İlham Məlim, özür istedim. Bəzən olur ki, valideynler bize müraciət edilir. Biz baxırıq ki, uşaqda sanki gözdə tik olabilir və yaxud da ki, nevroloji tərəfdən çəp gözlüyü olabilir. Bəs nevroloji çəp gözlüyü ilə oftalmoloji çəp gözlüyü arasındakı fərq nədir? Biz bunu bilmək istəyirik. Valideynlerimiz de belki bu arada almaq lazım. Onu biz ayırıyoruz. Birincisi, nevrolojik problemlere çep gözlük yapabiliyor gerçekten. Çünkü niye? Göz beynin bir uzantısı. Ben embriyonik olarak öyle gelişiyor. Ben. Ve beyinde olan görme çünkü merkezinde... beyinden göze signal gelir. Ya, gözden signaller beyinde görme merkezimize değerlendirilir. Ben. Şimdi, burada olacak bir problem ister istemez görmeyi etkiler. Ve o çocuk göremediği için beyin gözü reddeder ve göz çepleşmeye başlar. Gözle alakalıysa zaten erken yaşlarda biz bunu anlıyoruz. Eyneğe cevap verir. Çocuğun görmesi yaşlılaşır. Çepliği düzelir. Gözle alakalı olan durumlarda. Ama beyinle alakalıysa bizim yaptığımız bütün muayeneler çetin. Olur ki, bu qəzalar olur. Məsələn, o qəza törənəndə, qəza baş verdikdə deyirlər ki, şükür, uşağa bir şey olmadı. Amma onların beyinlərdə düşmür ki, o anda mütləq onu aparıb başın və gözün yoxlatmaq lazımdır. Bilirsiniz, elə vaxt olur, elə böyüklərin özündə. Qəza, maşın qəzası, məsələn, göz zəif olur, maşın sürür. Və maşın sürərkən də bu bir qəza yapır. Və onun hardasa
ürək damarında elə bir qan laxtalanması qalır. Qan laxtalanması qalır və inanın ki, insan yatır, səhər durmur. Yəni, niyə görə ki, o qan laxtalanması gedir onun o şax damarının üstünə düşür. Bunu təbii ki, mən həkim deyiləm. Həkimlər məndən yaxşı bilir. Çünki mən də, mənim müdafiəm. Posttravmatik streslərin sosial psixoloji təhlilidir. Yəni, mən müdafiə edən zaman, mən təbabətə girdim, amma tibbin tam içində girməmişəm. Yəni, streslə bağlı siz bilirsiniz ki, çox şeylər stresdən də belə gəlir. Azmı çocuklar stresdə, uşaqlar məsələn stresdən gözlərində zəiflik yaranır? Azmı uşaqlar stresdən, posttravmatik stres, yəni zədə aldıqdan sonra beyinlərində travma yaranır və onlar görmə qabiliyyətini itirir. Və bunlardan baş verir əsasən. Yəni ki, birinci həkimə göstərmək lazımdır. Mən bir nüansı da qeyd etmək istəyirəm. Bəlkə Mustafa bəy də buna dəqiqlik gətirər. Məsələn, bəzən olur ki, valideynlər bizə müraciət edəndə biz baxırıq ki, uşaqda əsas problem nədir? Deyir, uşaq dərsini oxumaq istəmir, dərsinə qarşı diqqətsizdir, laqeyddir və bəzən sizin də vurğuladığınız kimi mən görmürəm ki, burada nə yazılıb və valideynlər düşünür ki, mənim uşağım dərs oxumaq istəmir, bəhanə edir. Bir müddət davam edir, amma davam edəndən sonra aparıb bir də müayinədən keçirdəndə görürlər, əslində uşağın dərs oxumama səbəblərindən biri də, yəni oxuduğunu uşaq görməlidir, yazdığını görməlidir, məsafəni görməlidir. Bu çox önəmli mövzu, güzəl. Bu tərəfdən də artıq müayinə zamanı aşkarlanır ki, həqiqətən də uşaq görə bilmir. O ki, kesinlikle doğru söylüyorsunuz, düz söylüyorsunuz. Uşaqların başarısını çok etkiliyor. Bəli. Onu da bilin, okul başarısını. Ya benim çocuğum tembel ders çalışmıyor diyor. Validen... Sağ olun. Hayır, evet. Öyle değil. O çocuğun niye çalışmıyor? Bir, gerçekten stres, psikolojik bir problem mi var? Evet. Yoksa gerçekten gözünde bir problem mi var? Yoksa beyinle alakalı nörolojik bir problem mi var? Üçünde denetlemek lazım. Bunlar yoklanmalıdır. Mutlak. Yoklanmalıdır. Hepsi bir arada. Bir de ki size bir söz diyeyim de, evde valideyn ele bir şerait yaratmalıdır ki, yani adil böyle ışıkta, bu qanunla dərs oxumamalıdır. Stol üstü lampalar var. Yandan vurur düz kitabın üstünə və onda göz artıq yorulmur. Yorulmur. Evet. Yəni, bunlar üçün şərait yaratmalıdır valideyn ki, uşaq da oxusun onun həm psixologiyasına, həm evet. də onun görmə qabiliyyətinə. Bu biraz təkan verir, evet. düzəldir. Yəni, hər şeyi həkimin də boynuna atmaq olmaz. Həkimin yanında elə gətirirlər ki, məsuliyyət hissini də artırır. Çünki uşaq artıq öz məsuliyyətinin fərqinə varmış olur ki, mənim məsuliyyətim nədir və nədən ibarətdir. Təbii, təbii. Onu şərait yaratmalıdır və ondan sonra artıq həkimin yanına gətirəndə artıq bir də görürsə ki, gec olur. Həkim az mı olub belə şeylər? Ya, təbii ki. Mesela hasta geliyor. Dedim ya, biz göz inkişafı tamamen 9-10 yaş öncesini çok rahat düzeltebiliyoruz. Ama 9-10 yaşından sonra getirmiş. Artık beyin gözü böyle tanımış. Gözün inkişafı tamamlamış. Ben o çocuğu ne ameliyat ettiğim zaman düzeliyor, ne eynek verdiğim zaman. O yüzden çok geç kalmamak lazım. Özellikle okula başlamadan, bak yine söylüyorum. Eğer hasta, uşak fark eylemez, hiçbir problem olmasa bile okula başlamadan mutlaka bir kere hekim kontrolünden geçsin. Yine söyledim, bir gözünde problem olabilir, anlamazlar. Çocuk iki gözle baktığı için. Məktəb dönəmidir, uşaqlar birinci sinifə gedirlər. Buradan biz valideynlərə də səslənməliyik ki, əziz valideynlər, dəyərli valideynlər, əgər sizin də övladınızda hal-hazırda belə bir problemi müşahidə edirsinizsə, ən azından valideynlər övladının görməsində zəiflik olduğunu evdə necə yoxlaya bilərlər ki, bundan əmin olub sizin yanınıza gəlsinlər. Mən ümumiyyətlə, özür istəyirəm, mən bu sözümü deyib, ondan sonra həkim təbii ki danışacaq. Bu problemlər əsasən sizə aiddir, amma mən psixoloji nöqteyi nəzərdən deyirəm ki, buradan valideynlərimə, mən əziz valideynlərə deyirəm ki, artıq dərslərimiz başlayıb. Odur ki, siz öz balalarınızı, hətta birinci sinifə gedən uşaqları, onun üçün də gəlin hamınız German hospitalına. Orada gözəl göz mütəxəssisləri var. Türkiyədən dəvət olunub bu həkim və bugün Azərbaycanda çalışır. Əlbəttə ki, Azərbaycanın səhiyyəsi olduqca gözəl inkişaf edir. Və German hospitalına gətirin, həkimlərimizin yanına gətirin, gözlərini yoxlatdırın və Logos psixoloji və nitq inkişaf mərkəzinə gətirin ki, uşaqlarınızın həmi fiziki, həmi psixoloji, zehni, necə açıq olduğu, necə durum olduğu. İnanın ki, elə bir bu birinci sinifə apardığınız uşaqlar elə bir bina tikirsiniz, onun təməli möhkəm qurulsa, o uşağın nə psixikasında, nə daxilən, nə zahirən heç vaxt bir problemi olmayacaq. Əgər belə olarsa, həkimlərlə
psixoloqların çalışmağı, özdə Geyman Hospitalında 100% əminliklə məsələn sizləri müalicə edəcək və bizim də psixoloji, logos psixoloji mərkəzi də ki, bilirsiniz ki, Azərbaycanın hər yerindədir və 100% sizə garanti verir və sığurtalayır ki, sizin evladlarınızı, nəinki evladlarınızı, hətta özünüzün də psixoloji problemləriniz varsa, ər-arvad arasında münasibətləriniz varsa, ev ailə arasında münaqişələriniz varsa, dostlarınıza yox. İnanın sizə, yalnız psixoloqlara müraciət edin. Onda görəcəksiniz ki, həyat nə gözəldir. Logos Psixoloji və Nit İnkişafı Mərkəzi fəaliyyətə 2014-cü ilin mart ayında başlayıb. Yarandığı ilk dövrdə mərkəz yalnız nit qüsurlu uşaqlarla iş sahəsində ixtisaslaşsa da, artıq 5 ilə yaxındır ki, əhalinin bütün yaş qruplarına kompleks şəkildə psixoloji, psixopedagoji və logopedik xidmət göstərir. Bugün mərkəzin bölgələrdə daxil olmaqla 10 filialı fəaliyyətdədir. Mərkəz ilk olaraq Bakının Nərmanov rayonunda işə başlayıb. 2015-ci ildə Bakının Yasamal rayonu ərazisində mərkəzin ikinci filialı açılıb. 2016-cı ilin aprelində Logosun Gəncə filialı Gəncə və ətraf rayon sakinlərinin istifadəsinə verilib. Həmin ilin sentyabrında Bakıda gənclik filialı fəaliyyətə başlayıb. Cənub bölgəsindəki əhalinin çoxsaylı istəklərini və tələbatını nəzərə alaraq, Logos 2016-cı ilin dekabrında Lənkəran şəhərində daha bir filialını vətəndaşların istifadəsinə verib. Mərkəzin digər filialı Şimal bölgəsindəki sakinlərinə xidmət etmək üçün 2017-ci ildə Xaçmaz şəhərində açılıb. Ardınca Bakının Nizami rayonunda Xalqlar Dostluğu filialı da öz işinə başlayıb. 2018-ci ilin ilk ayında Logos təmas xəttinə yaxın həssas bölgələrdə müharibənin ağırlıqlarından daha çox əziyyət çəkən insanlara psixoloji xidmət planını gerçəkləşdirmək üçün Bərdə şəhərində daha bir filialını sakinlərin istifadəsinə verib. Yanvar ayının ortalarında Logosun azadlıq filialı fəaliyyətə başlayıb. Hazırda Logosun paytaxt Bakıda 5, bölgələrdə 5 filialı, yaş məhdudiyyəti qoyulmadan əhaliyə psixoloji, psixopedagoji və logopedik istiqamətlər üzrə xidmət göstərir. Mərkəzin psixoloji maarifləndirmə istiqamətində apardığı ən uğurlu işlərdən biri müasir Azərbaycan qadını layihəsidir. Logos Psixoloji və Nit İnkişafı Mərkəzinin təsisçisi və rəhbəri Təranə Məmmədovanın ideya müəllifliyi ilə həyata keçən bu layihə 2016-cı ilin fevralından başlayıb və ənənəvi olaraq hər il eyni vaxtda start götürür. Fəaliyyət müddəti ərzində Logos get-gedə həm də təcrübə laboratoriyasına çevrilir. Respublikanın bir çox ali məktəblərində psixologiya təhsili alan tələbələr nəzəri biliklərini məhz burada sınaqdan keçirirlər. Mərkəzin ayrı-ayrı filiallarında davamlı olaraq müxtəlif sahələr üzrə psixoloji kurslar, təlim və seminarlar keçirilir. Mərkəzin təsisçisi və rəhbəri Təranə Məmmədovanın 2016-cı ildən etibarən Logosla paralel olaraq başçılıq etdiyi Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyi vətəndaş cəmiyyətinin inkişafına dəstək olacaq faydalı layihələri uğurla davam etdirir. Mərkəz Dünya Pozitiv Psixoterapiya Assosiasiyası, Beynəlxalq Təhsil Universiteti, Rusiya Federasiyasının Vektiriv adına Psixiatriya Elmi Tədqiqat İnstitutu, Sankt-Peterburq Perinatal Psixologiya və Resurs Psixoterapiyası İnstitutu, Beynəlxalq Ailə Akademiyası, Türkiyə Cümhuriyyətinin məşhur psixoloji sağlamlıq mərkəzləri ilə sıx əməkdaşlıq edir, təcrübə mübadiləsi aparır. Bunun nəticəsidir ki, Vektiriv adına Psixiatriya Elmi Tədqiqat İnstitutu artıq yarım ildən çoxdur ki, Logosda klinik psixologiya üzrə tədris proqramı keçir. Bu, Logosa olan böyük inamın göstəricisidir. 2 illik ali təhsil proqramından sonra müdavimlərə klinik psixoloq peşəsi üzrə beynəlxalq diplom veriləcək. Logosun təsisçisi və rəhbəri, psixologiya üzrə fəlsəfə doktoru Təranə Məmmədova məhz dünya şöhrətli bu təhsil ocağında ikinci ixtisas üzrə ali təhsil alır. Bunlar hələ başlanğıcdır. Logosdan gülə-gülə ayrılan hər insan bu mərkəzin uğurudur. Logos bu amanla, iri addımlarla irəliləməyə davam edir. Valideynlər nasıl anlayabilir evdə? Mesela, örnek veriyorum, çocuk, küçük, koyduğunuz yerde televizyonu izliyor mu? Yoksa gidip dibine mi bakıyor? Aha. İkincisi, önemli nüans. Bebek. Aha. Anne kapıdan girdi, ata kapıdan girdi. Ses çıkarmadı, onu gördüğü zaman seviniyor mu? Bu görme belirtileridir. Ben bebeklikten başlıyorum ben. Aha. Veya elinde annenin atanın bir igra, oyuncak var. Attı. Çocuk onu takip ediyor mu? Gidip alıyor mu? Getiriyor mu? Evet. Biraz daha büyümüşse, 4 yaşları, 5 yaşları, uşağa uzağa bir saat koyabiliriz, bir yazı koyabiliriz. Oğlum, kızım, gözünü bağla, bir gözünü bağladım. Hadi orada ne var bize söyle. Veya
10 metre öteye geçip, 5 metre öteye geçip, oğlum benim yaptığımı yap elinle. Aha. Elini böyle yapsın, böyle yapsın. Çocuk bunu yapabiliyor mu? Sonra öbür gözünü bağla, bu gözünü bağla. Yap bakalım. Bunları yapabiliyorsa görmesinin iyi olduğunu. Ama biriyle yapıp birinde yapamıyorsa problem olduğunu gösterebilir. O yüzden mutlaka ve mutlaka, tabii bunlar izafi, yani biz reel olarak bakıyoruz, kaç faiz gördün ama valideler bunu izafi olarak yaşlı görüyor, pis görüyor diyebilirler. Hı. O şüphe varsa iki göz arasında veya iki gözüyle onu göremiyorsa hemen bizim yanımıza getirecekler. Hı. Bunlar bizim için önemli noktalar. Biz niyə bu sualı ünvanladıq? Bəzən valideynlərin həm içində şübhə qalmasın, həm övladlarını düşünməsinlər ki, mənim uşağım tənbəllik eləyir, oxumaq istəmir. Həm də eyni zamanda dediyimiz kimi, nə qədər erkən şəkildə düşürsə bu işin üstünə. Mutlaka, düzəltiyoruz. Çünki görmə insanın bir növ həyatı ilə bağlıdır. Çünki bəlkə də siz özünüz də qarşılaşarsınız, tamamilə görmə qüsurlu insanlar var. Yəni onlar ümumiyyətlə heç bir tərəfi görə bilmirlər. Evet, və bu insanlar daxilən çox aqressiv olurlar. Bəzən olur ki, depresiv şəkildə olurlar, içlərinə qapanırlar, harda necə davranacaqlarını bilmirlər. Hətta bəzən olur ki, onlar günahkar axtarırlar onların aynen. görməsindəki problemə görə ki, aynen, bu kimdən qaynaqlanan bir şeydir, qüsurdur deyə. Onu zaten doktorum da dedi ki, yəni vaxtında gələndə biz bacarırıq onu elətməyi. Geç qalanda artıq eynək beyin onu necə qəbul edibsə, gözü beyin o cür qəbul edir. Elə bir kompüterdir də beyin. Göz hansı dərəcədə görürsə, onu da qəbul edir. Yəni ki, bu doktor deyir bunu. Yəni ki, uşaqlara da, valideynlər də bu aynen. doktorun dediyindən məncə götürməlidirlər. Şuna çox özür istəyirəm. Şuna diqqət etsinlər mutlaka. Çocuğun gözünde bir yaşını geçtikten sonra ara ara gözünde kaçma oluyorsa iyi baksınlar, olur. O zayıflığın belirtisidir. Aha. Ama bir yaşını geçtikten sonra, bir yaşından önce küçük olabilir. Çok korkulu nasıl değil. Nasıl kaçmalar? Çocuğun gözü mesela bir gözü böyle bakarken size dikkatli bir gözü içeriye doğru kaçıyorsa, çepleşmeye gidiyorsa veya çeplik varsa mutlak ve mutlak o göz zayıftır. Hemen yanımıza getirecekler. Bir an önce muhalleceye başlanacak ve o çocuk düzeltilecek. Çünkü çocuğun geleceğini etkiler. Tekrar söylüyorum, bu çocuk ne cerrah olabilir, ne pilot olabilir, ne düzgün bir asker olabilir. Çünkü bunları o çocuklar almak için 100% görmesi gerekiyor bu çocuklar. Ümumiyyətlə doktor, bu dəqiqə hazırda o eynəklə, eynək deyirik evet, evet. Eynək takan adamlar gözlük, əsker aç gelir mi? Gidebilirler. Ben bildiğim kadar aslında gidebilirler ama onun belli bir muayen seviyesi var. Şimdi Azerbaycan'da askerlik kurallarının tam metnini ben bilmiyorum. Aha. Ama şunu söyleyeyim. Bazı uşaklar geliyor bize 18 yaşında, 19 yaşında aha. gerçekten. Bunlar görmüyorlar. Aha. Biz onları lazerle düzeltiyoruz ve sağ salamet hepsi askere gidiyor. Aha. Bazıları askere gidemiyor görmediği için. Geliyorlar, eynekten kurtarıyoruz, düzeltiyoruz. Çocuklar sağlıklı bir şekilde gidiyorlar. Erkekler o kadar problem yaratmıyor ama hanımlarda, genç kızlarda çep gözlük yani... aynaya, güzgüye baktığı zaman kendini öyle görüyor ya, ciddi bir travma yaşıyor. Bu eyni zamanda ister uşaqlarda olsun, ister böylərdə olsun, özünü qiymətləndirmələrinə, öz güvənlərinə çox mənfi təsir göstərir. Süper. Nə baxımından. Çünki uşaqlar məktəbə gedəndə digər sinif yoldaşları onların zarafat edirlər. Məsələn, yəni çobud zarafatlardır. Sosial baskı var. Gəlin açıq danışarlar, yəni ev dilində danışarlar ki, bir eynək takan məsəlçin bir uşağa, dört göz ondan sonra bəyaxud da gözü çəp olan uşağa baskı çəp göz, çəp göz deyirlər və uşağın psixologiyasında belə pozuntular yaranır. Evet. Və biz uşaqlarımızı o pozuntulardan uzaq etmək üçün onların tədavisinə, onların müalicəsinə əvvəlcədən yanaşmaq lazımdır ki, yəni sonradan onlar ana olma, at olanda, sevən vaxtları yəni peşman olmasınlar. Thank you.
üçün bu çox xırda bir problem kimi görünə bilər, amma əslində bu uşağın bütün həyatına təsir edir. Sosiallaşmasına təsir edir, ünsiyyət qurmasına təsir edir, fəaliyyətlərinə təsir edir. Bəzən olur ki, öz sözünü demə bacarığı belə yaranmır uşaqda. Niyə görə? Çünki düşünür ki, ətrafındakı insanlar ona güvənməyəcək, etibar eləməyəcək. Bəzən olur ki, buna görə də məhz bu səbəbdən uşaqlar ya məktəbə getmək istəmirlər, ya da eynəyi taxmaq istəmirlər. Başlayırlar o eynəyi çıxartmağa ki, ən böyük problemimiz də burdan yaranır. Evet, doğru söylüyorsunuz, destekleyeceğim. Şimdi bana kızlar, genç kızlarımız geliyor mesela ve genç yakışıklı olanlarımız geliyor. Gözlüklü veya çep göz. Yanında gereken valideynle geliyorlar. Ameliyat ediyoruz mesela, düzeltiyoruz. Sonra 2-3 ay sonra kontrole geliyorlar. Yanlarında başkalarıyla geliyorlar. Tamamen değişmişler. Önceki tarzları çok farklı, şimdiki tarz. İnanır mısınız ben ameliyat ettiğim mesela genç kızları tanıyamıyorum. O kadar bakımlı oluyorlar, o kadar değişiyorlar ki. Öncesinde pısırık, makyaj yok, böyle kendine küsmüş, hafif depresif. Ama 3 ay sonra kontrole geliyor. Çünkü kozmetik olarak bir şeyler düzelmiş. Artık kendine güven var. Güven var kendine. Süper bir şey. Ve ben de mutlu oluyorum. Gülerek geliyorlar. Yani. Ve öz bakımı var. Bir görseniz manken gibi oluyorlar. Tanıyamıyorum bile. Gerçekten hastalarımız oluyor. Çünkü ben deyim, benim öyle bir pasiyentim olmuştu. Çep gözlüğü var idi. Daha sonra ben tabii ki onu German Hospital'a size yönlendirdim o hastamızı, o pasiyentimizi. Kız bunu necə əlaqələndirir? Düşünür ki, əvvəl benim gözlerim çep idi ve ben hiç kimə lazım değil idim. Hiçbir oğlanın dikkatini çekmirdim. İnsanlar daha çok benim gözümle zarafatlar edirdilər. Yəni bu da məni istəmirdim mən çölə çıxmaq, heç kimlə danışmaq istəmirdim və əməliyyata girməyə də qorxurdu açıqda. Daha sonra biz bunu kızımızı seansa aldıq, başladıq, danışdıq. Biraz özgüvənin bərpa edəndən sonra sizin dediyiniz kimi hansı ki artıq əməliyyata girdi və bu əməliyyat uğurla nəticələndi. Nəticələndən sonra gələndə bildirdi ki, mən əslində həyata küsmüşəm. Və mən artıq anlayıram ki, həyat mənim yalnız gözlərim deyil, həyata baxış tərzim də düzəlib. Və buna görə mənə nə qədər minnətdarlığını bildirdi, sizə nə qədər minnətdarlığını bildirdi ki, mən necə uğurlu nəticələr əldə elədim. Bir insanın həyata güvənin qaytarmaq, öz-özünə güvənin qaytarmaq o ən xoşbəxtlik bir xoşbəxtlikdir. Siz görün, istər bu doktorumuz olsun, German Hospital olsun, istər siz olasınız, bir insana necə deyim, həyata ümid vermək, həyata yaşam vermək o sizin üçün də və doktorlar üçün də bir gözəl bir baxışdır. Doğru söylüyorsun. Bəs bu problemin yaranmasının səbəbləri nədir? Yəni, istər çəp gözlüyü olsun, istərsə də göz tənbəlliyi olsun. Hı-hı. Hər şeyin bir səbəbi olduğu kimi, təbii ki, bunun da bir səbəbi olmalıdır. Tabii, onların doktorum daha yaxşı bilir. Bunun səbəbləri nə ola bilir? Bir, gözün gelişimi ilə əlaqalı, gözdə zayıflık yapan miyopiya, hipermetropiya, astigmatizma dediğimiz, eynək gerektirən kırma kusumlar, yani zayıflık yapan durumlar buna səbəb olabilir. İkincisi, travmalar. Üçüncüsü, çep gözlük anadan gelme de olabilir mesela. Bu da zayıflık yapabilir. Dördüncüsü, gözde herhangi bir gözde ve görme sinirinde anadan gelme yapısal bir problem olmadan, mesela bir mirvarı suyu katarakt olması, bir boynuz gışanda bir leke olması, yani görmeyi engelleyen perde şeyler, mesela göz kapağının aşağı sallanması, bunlar bu dediğim sebeplere, bu sebepler yani hem zayıflığa, tembelliğe hem de çepliğe sebep olabilir. Hamileli döneminin yaxşı geçmemesi, agresivliği, derman preparatlar, aynen, anne sırasında hamilelik döneminde geçirdiği travmalar, ateşli hastalıklar, kullandığı ilaçlar, doğum sırasında travmalar, doğumdan sonra uşağın geçirdiği ateşli hastalıklar, tabii, düşmeler, çarpmalar, vurmalar, onu da bırakın. Hiçbir neden olmasa bile ana ve atada şaşılık olması, çeplik olması uşakta da ortaya çıkarabilir. Genetik faktörler. Genetik faktörlerle bunu çıkarabilir. Yaxşı, doktor, çok vaxt el olur ki, məsəlçin, ana hamile vaxtı grip xəstəliyinə yoxulur. Evet. Ve siz bilirsiniz de o vaxtı da hərarəti artır, temperatur artır. Məcburdur ki hansısa bir hablardan, dermanlardan içsin. Ve bu da uşağın, o gələcək uşağın görməsinə ziyandır mı? Onu anlatayım. Tabii ki belli ilaçlar zararlı. Aha. Zaten gebelikte kategorilenmiş dermanlar. B kategorisi, C kategorisi, D kategorisi. B kategorisi veya A kategorisi kullanılır. C ve D risklidir. Aha. Onu da jinekologlar biliyorlar zaten. Tabii. Hı-hı. İyi jinekolog. Ya ben bunu niye diyorum? Benim yoldaşım jinekolog, kadın doğum uzmanı. Ben devamlı muhatap olduğum için biliyorum. Ona uygun ateş düşürücü, kızdırmayı düşürücü, hemisistemi ilaçları var. Ama o çok dikkat eder mesela. Belli ilaçları veremezsiniz. Uşak için teratojenik diyoruz buna. Yani
gözde problem çıkarabilir, torlu gıcağısında, beyinde. O yüzden biz o ilaçları kullandırmıyoruz. O çok önemli. Hatta bazı ilaçları kullanma öyküsü varsa direkt çocuğu bile alabiliyoruz. Özel X grubu dediğimiz, yani çocuk için tamamen yasak olan ilaç, anne gebe için kullanmışsa öyle endikasyonları var ki. Tabii ben bunu Türkiye için diyorum ama büyük ihtimal Azerbaycan'da da aynı, farkı yok. Çünkü dünya genelinde böyle. Çox vaxtı deyirlər ki, göz kəlbin aynasıdır. O doğrudan mı elədir? Şöyle aynası, gerçekten yüreği iyi olan insanlar çok mutlu bakıyorlar. Ay, sağ ol. Mutlu bakarlar. Gözünden böyle güldüğünü görürsünüz. Resmen gözünden o, güler böyle size bakıyorlar. Psikologiyada da çok vaxtı belli evet. olur. Doktor, insanlar var, uşaqlar olur da bize müraciət edilir. Evet. Uşaqlar olur, bizim logos psikologiyasına müraciət edilir. Uşaqlar olur, veyahut da böyükler olur. Baxırlar, mesela danışırlar, konuşurlar da danışırlar. Mən gözümün içinə baxmırlar, yerə baxıb danışırlar. O evet. nədən olur? Ya o biraz farklı bir durum. Evet. Onda sizin dediğiniz gibi psikolojik etkenler de var. Tabii gözle ilgili problemler de var. Psikolojik faktörler olabilir. Onu ayırmak lazım sadece. Gözle alakalı olanları zaten biz anlıyoruz muayene sonrasında. Problem varsa düzeltiyoruz, yoksa zaten psikiyatriye ya da psikoloji merkezine yönlendiriyoruz. Mən bir sual da ünvanlanmak istəyirəm sizə, hər ikinizə daha doğrusu. Çünkü bunun həm psixoloji tərəfi var, həm də oftalmoloji tərəfi var. Deməli, bəzən olur ki, uşaqlar, təbii ki siz qeyd elədiniz ki, əgər uşaqlar televizora yaxından baxırlarsa, valideynlər burada şübhələnməlidir. Bir də var ki, uşaqlar son zamanlarda televizordan daha çox planşet, telefon, iPad, kompüter daha çox istifadə edirlər və istər-istəməz burada göz təması daha çox yaxınlaşır. Bəs bu zaman bu kimi təsirlər uşağın gözünü zəiflədirmi və yaxud da uşaqlar nəyə görə ehtiyac duyurlar daha çox texnoloji avadanlıqlarla vaxt keçirtməyə? Planşetdir, telefondur. Yəni 10-15 dakikadan bir problem olmaz. Amma oturub saatlərcə, bu yetişkinlər için de aynı arkadaşlar. Oturub saatlərcə, şu mesafede, dikkatli bir şekilde, hasta film izliyor, multifilm izliyor, dolaşıyor. Bu bir, gözde kuruluk yapıyor. Çünkü öyle bir şey ki çocuklara bakın, hiç gözünü kırpmazlar dikkat ettiği zaman. Böyle bakıp kalırlar. Ve bir de haşelen bir nüansı da qeyd edin, karanlıkta bakmaklar, ışık sönür. O daha çok gözü yorar. Karanlık olduğu zaman göz bebeğimiz yekeleşir, büyür. Ve daha çok ışın girer ve gözü yorar. O ayrı bir durum. Ayrıyeten çok fazla bakmak gözde spazm. Ağrılara sebep olur. İkincisi, o spazma beraber yavaş yavaş gözde miyopya başlayabiliyor, tetikleyebiliyor. Yani zayıflığı tetikleyebiliyor. Biz valideynlere şunu söylüyoruz her zaman için. Mutlaka ve mutlaka, yani 10-15 dakikadan problem olmaz. Hem özünüz için hem çocuk için. Ama oturup eline verip bırakıp gitmeyin. Ele valideynler var ki... Yani doktorum, evet, çocuğu oyalamak için veriyorlar. Çocuğu oyalamak için veya çocuğun seher yemeğini vermek için yemek yiye çocuk, mesela için, birinci sınıfta, ikinci sınıfta okuyan uşaqlara bak, planşeti koyurlar, multike koyurlar, başlayırlar o multike baka onu ye. Bu her gün böyle devam ediyor. Bu tabii ki, ben bilirim ki bunların görme kabiliyetinden de ileride zayıflık yapabiliyorlar. Gözünün zayıflamasından da ilave o uşaqların psixologiyasında bir necə durum yalanı ve o kompüterdən, internetten, iPad'den
asıllıq yaradır. Və bunu da valideynlər onlara deyirlər ki, hə, ağlamasın, qoy rahat yesin. Yəni biz valideynlər özümüz öz uşaqlarımızı nəyinsə aidəsinə çeviririk. Eyni zamanda əgər uşaqlarda bu kimi şeylərə daha çox meyillilik varsa, məncə burada valideynlər ilk öncə günahı özlərində axtarmalıdırlar. Çünki valideyn əgər övladı ilə doğru şəkildə vaxt ayırıb, doğru şəkildə ünsiyyət qurmağı bacarsa, bu zaman uşaqda sevgi doyumsuzluğu yaranmaz və bundan görə də uşaq tələbatını nə telefona, nə planşetə və yaxud da başqa bir şeylərə ayırmaz. Mən sizinlə tamamilə. Təşəkkür edirəm. Təşəkkür edirəm. Fokus 5 hərif. Sayənizdə verilişin vaxtı necə keçdi anlaya bilmədik. Mən son olaraq mən bilmək istəyərdim ki, siz özünüz valideynlərə nə demək istəyərsiniz, siz də İlham bəy də və valideynləri əsas nədə xəbərdarlıq eləmək istəyərsiniz bir həkim olaraq, uzman cərrah olaraq. Anladım. Şimdi ben bu poliklinik kısmıydı söyledim. Aha. Tabii cerrahisi bize ait. Öncelikle şunu diyorum. Bir çocuğunuz varsa hiçbir şey yani şüpheniz varsa doğumdan sonra ben özellikle çocuklara bahsediyorum. Evet, evet. Konumuz en çok o olduğu için söylüyorum. Yetişkinlere hiç girmedim, büyüklere girmedim. Doğumda problem yoksa, gelişimi normalse, 3 yaşına kadar mutlaka bir kere hekimden kontrolüne geçecekler göz için. Eğer onu da yapamadılar, mektebe başlamadan mutlaka bir kere kontrolüne geçecekler. Problem varsa çünkü önceden taparsak kabağını alabiliyoruz, düzeltebiliyoruz. Biz çocuğu ameliyat etmek istemiyoruz. Cerrahi olarak düzeltmek istemiyoruz. Önce muayeneyle düzeltmek istiyoruz. Hı hı. İkinci aşama. Eğer ne zaman biz muayeneyle düzeltemezsek o zaman cerrahilere giriyoruz. Hı. Düzü bu. Üçüncüsü, eğer çocuğun, hayış ediyorum, bunu valideynler yapıyorlar, gözünde kaçma oluyor, çepli oluyor, getirmiyorlar bize. Hı. 9 yaşına gelmiş, diyorum bu çocukta ne zamandır çeplik var? 3 yaşından beri vardı. Niye getirmiyorsunuz mübarek? Diyorum böyle hastaya. Çünkü o çocuğun geleceğiyle oynuyorlar. Evet. Sırf kendileri o hekime götürmemek için o çocuğun geleceğiyle oynuyorlar. Ama sonra valideynler özler de pişman olurlar. Oluyorlar. Hem maddi yönden hem psikolojik yönden. Ben de onu vurgulamak istiyordum evet. ki. Hem çocuk travma alıyor, Beğeni. Ameliyata giriyor, çıkıyor, hekimden korkuyor. Beğeni. Hepsi travma. Travmadı. Yani validenin içinde travma hastaneye girip çıkmak. Bakmayın siz. Beğeni. Yani ben dahil hekim de olsam, ben bir başka kliniğe gittiğim zaman bir hekimle konuşuyor. İstemiyorum, bir iticilik oluyor. İstemiyorsan çünkü bu bir travma. Evet. Kendimi gidip hani hasta yerine koyduğum zaman yani insan buraya gitmek istemiyor. Yani bu seviyeye gelmeden hayır şey diyoruz. Biz inanın çocuklarla o kadar iyi ilgileniyoruz ki uşakları biz muayene ettikten sonra annelerinin yanına gitmiyorlar. Atkıların yanına gitmiyorlar. Ben burada kalacağım, oynayacağım diyor. Yani bu seviyede. Ya sizi seviyorum. Evet, amaç bu zaten. Çocuğu hani yormadan, dilinden anlayarak, ona güzel davranarak geldiği zaman bana bir beşlik çakması yetiyor ona. Ben. Geldiği zaman bir beşlik çakıyor. Oturuyor beraber bir şeylere bakıyoruz, oynuyoruz. Yani sırf muayene etmiyoruz. Oynayarak yapıyoruz bu işi. Ben. Ve hepsi çok mutlu. Ya benim sayfamda vardır. Hem Facebook sayfamda, hem Instagram sayfamda, hem web sayfamda. O videolar vardır zaten. Görürler. Valideynler çok takip ediyorlar. Yani o ortamı yaratıyoruz. Önemli olan bunu bilerek, korkmadan, çekinmeden problem varsa çocuklarınızı getirin. German Hospital 2015-ci ilin avqust ayında yaradılmış cərrahi profilli tibb müəssisidir. Hospitalda geniş profilli ginekologiya və doğum, neonatologiya və pediatriya, ümumi cərrahiya, ortopediya, travmatologiya, oftalmologiya, gastroenterologiya və hepatologiya, traktologiya, urologiya, kardiologiya, terapiya, dermatologiya, nevrologiya, endokrinologiya, dermatologiya və kosmetologiya,
laboratoriya şöbələri fəaliyyət göstərir. İsmail bəy Qutqaşınlı 50. Əlaqə telefonları 055 455 78 81 055 455 78 82 055 455 78 83 012 538 66 60 012 538 66 61 012 538 66 62 Sağlamlığınızı Alman dəqiqliyinə etibar edin. Ən azından bir müayinədən, dəyərli izləyicilərimiz, sizə heç bir zəyən gəlməyəcək. Ən azından ürəyiniz rahat olacaq. İçiniz rahat olsun. Mənim övladımda artıq heç bir qüsur yoxdur. Mənim övladım rahat görür. İnanın mənə, bu hər bir sahədə belədir. Yalnız biz bugün Mustafa bəyi dəvət eləmişik deyə demirəm və yaxud da İlham bəyi dəvət eləmişik deyə demirəm. Nə zaman bir şeyin üstünə tez düşəcəksinizsə, o qədər həm o qədər. Sürətli nəticə alacaqsınız, həm də maddi deyir və mənəvi ki, tərəfdən yorulmayacaqsınız. Amma nə qədər ki, bəli. Bir şeyin üstünə keç düşəcəksiniz. Bu xəstəlik də ola bilər, bu sizin ruh halınız da ola bilər, bu sizin adi bir probleminiz də ola bilər. Bu zaman siz həm maddi, həm mənəvi cəhətdən daha çox yorulacaqsınız. Atalar bir sözü var ki, dəmiri isti-isti döyərlər. Mən də bayaq dediniz ki, valideynlərə nə deyərsiniz? Mən də öz sözümü qısa və konkret deyirəm ki, əziz valideynlərimiz, yəni mən bayaq da dedim, yenə də deyirəm, yəni birinci, hətta birinci sinifə gedəndə həqiqətən uşağınızı müayinədən keçirdin, onun gözün, psixoloji durumun yoxlatdırın, həm siz rahat olun, həm də ki, bilin ki, sizin uşağınız sağlam böyüyəcək və cəmiyyətə yararlı bir evlad olacaq. Çünki sizin uşağınız ola bilər ki, gələcəkdə o qədər gözəl oxusun ki, həkim olsun, cərrah olsun, ondan sonra psixoloq olsun. Yəni, onların görmə qabiliyyəti nə qədər gözəl olarsa, ümumiyyətlə, nə qədər gözəl görərsə, nə qədər görmə qabiliyyəti yaxşı olarsa, cəmiyyətimizə də bir o qədər xeyirli olar. Hətta sürücülərimiz belə, məsəl üçün, ayda bir kərə, iki ayda bir dəfə onlar göz kontrollarından keçməlidirlər ki, yəni bu qəzaların necə deyim, problemlərin qabağını ala. Bu yəni biz insanların bu cəmiyyətdə yaşamağımızın daha da rifahi üçün, yaxşılığı üçün çalışırıq biz. Birinizə gəldiyiniz üçün təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Son olaraq isə dəyərli izləyicilərimiz, unutmayın, daima işinin peşəkarları sizin dəstəyinizə gəlir. Biz bu verilişi ona görə qurduq ki, həm sizin suallarınıza daha ətraflı, daha dəqiq məlumatlar verək, həm də sizi həqiqətən öz işi barəsində mütəxəssisləşmiş, uzmanlaşmış insanlarla birləşdirək. Çox çətin deyil. Düşünməyin ki, yalnız biz uşaq sahəsində fəaliyyət göstəririk, eyni zamanda biz böyüklər üçün də fəaliyyət göstəririk, ailələr üçün, yeniyetmələr üçün, abituriyentlər üçün Loqos Psixologiya və Nitq İnkişaf Mərkəzi sizin ixtiyarınızdadır. Sağlamlığınızı peşəkarlara əmanət edin. Sağ olun, salamat qalın.